Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir. Mən hal-hazırda Zaqatala məsulmaşmışam. Mən Zaqatala buzanlı marşrutu şoferiyəm. Mən ancaq bu Ağdamda, avtovağzalda bu Tahir Qədimov adlı bir şəxs ortaya çıxıb, ilə getdi. İmkan vermir, mən mənə başqa şoferlərə işləməyə. Burada mənə xahiş edirəm, hörmətli prezidentimizdən, Mehriban xanımımızdan. Bizim səsimdə səs verin. Allahım olsun, yanacağım falan çıxartdım. Qabağımıza maşın sabı üstəyə qədəm. Mənə deyirsən, get hala deyirsən, deyirəm. Mən özüm şəhət qardaşıyam, şəhət ailəsiyəm. Oğlum əsgərdir Naxçıvanda. Ailəm kimsə, iki dənə qızım var, mənim kim çıxar ev verəcək. Deyir, get hala deyirsən, deyim. Mən pul verib gəlmişəm, mənim də maşınlarım istəyəcək. Reket deyirlər. Çolanın kəndi var, Ağdamın. Bütün bu hamaqlarına girib başına, hədə qorxu gəlir hamaqlar. Biz kim əni müraciət edirik, deyirlər, tayyəliz deyir. Xayiş edirik, bizim səsimizdə cavab verirsin, xayiş edirik, həddən artıq. Əgər bu səsimizdə səs verilməsə, biz yığışıb şoförə hamımız prezident aparatına, cənab prezidentin qəbuluna gəlir. Biz ailəmiz saxlaya bilmirik, yanacaq çıxarda bilmirik. Bu tayyəl imkan vermir. 10 dənə maşını var, deyir ki, mənim, reket deyirlər. Belə şey olar, bu hansı zamandır, hansı dövrdür. Xahiş edirəm cənab prezident, səsimdə səs verin. 5 dəqiqədən bir marşrut olan şey deyil, 3 dəqiqədən bir qabağında maşın sal. Biz yanacaq pulunu Allahın da çıxarda bilmirik. Biz nə qarmalıyıq, nə eləməliyik? Mən şəhid ailəsiyim, oğlum əsgərdir Naxçıvanda. Mənim ailəm kimdə dolandı mənim. Tariyə deyil, mən ağ nəzərim belə gezərəm. Kim kəfisli işləsin, işləmirsə, get o tevhini deyil. Belə şey olar mı? Hansı zamandır? Xahiş edirəm, Mehriban xanım sizdən, hörmətli prezident sizdən, bizim səsimizə səs ver. Çox artıq dərəcədə xahiş edirəm. Sağ olun. Biz Mehriban xanım, sizdən artıq dərəcədə xahiş edirik. Ağdam vağzalında MMC rəisi kimi təyin edilən Qədimov Tariyel kimləri bizim dolanışığımıza imkan vermir. 1993-cü ildə Mingəçevir şəhərində qaçqın kimi məskunlaşmışıq. Allah canınız sağ eləsin, gözəl binalar tikdirmişsiniz, qaçqınlar üçün şərait yaratmışsınız. Hələ o binadan mən bir dənə ev almamışam. Bununla bağlı sizə şikayət bildirməmişəm. Öz başımızın çarəsinə baxmışıq. Toyumuza, xeyir işimizə, yasımıza gücün dolanırıq, gücün idarə edirik. Bir dənə maşrutdan altı baş aliyə baxırıq biz. Amma Tariyel Qədimov kimləri bizim dolanışığımıza imkan vermir. Yəni, dillənilən kimi də deyir, pulumu verib gəlmişəm. Kimə istəyirsən onu da şikayət elə. Mən bura pul vermişəm, haqq verib gəlmişəm, elə belə mənə gətirib qoymuqlar bura. Bir şey ki, öz adını o dəftərə yaza bilmir. Bisavad bir insandır. Yəni, şəxsən biz onu çoxdandan tanıyırıq. Yəni, soğan çıxardırdı sahədə. Neçə dəfə mənim özümdən 5 göndərirdi. Mənim atamın marşrutudur. Yəni, köməkli işlədirik. 5 göndərirdi. Heç bir şeydən xəbər yoxdur. Bu günləri mənə kəstüyüm geyinib. Mən pulumu verib gəlib oturmuşam, sizin rəhbərinizə mənə tabi olasınız. 12 dənə marşrutu alıb, buraxıb. İşə hər Mingəçevir marşrutunun qabağı ilə 2 dəqiqə ilə zazondan buraxır, xoşunuza gəlir işləyin, xoşunuza gəlmir, gedin özünüzə iş tapın, kartoşka satın, soğan satır deyir. Buna kim arxa durur? Bunun yiyəsi kimdir? Buna kim arxa... Mən bilirəm ki, mən inanıram ki, cənab prezidentimiz İlham Əliyevin bundan xəbəri yoxdur. Gözəl xanımımız, Mehriban xanımın bundan xəbəri yoxdur. Və bundan xəbəri olsa, mən bilirəm ki, belələrini heç vaxt məmur seçməzlər. Çünki danışıq qabiliyyəti yoxdur. Xocalı ailəsini təhqir edir, şəhid ailəsini təhqir edir. Şəhid ailəsi deyir, mən şəhid ailəsiyəm deyir. Vejimə kimi? Nə vejimə deyir? Şəhid ailəsən, ailəsən də mənimsən. Milli qəhrəman ailəsi deyir, mən milli qəhrəman ailəsiyəm deyir. Hansı torpaq alıb ona milli qəhrəman adı veriblər? Xahiş edib belə haqsızlıqlara göz yummayın. Departamentdən hədələyir. Gündə bir protokol yazılır, protokolun oxuya bilmirik ki, o protokola nə yazılıbdır. Yəni, protokolun da şəkili var məndə. Çəkim onu da göstərə bilərəm. And ola bu günün sahibinə oxumur o protokol. Onu Nəqliyyat Nazirliyinə göndərəcəyik. Biz oxuya bilmirik, cənab nazir. Siz oxuyun, onu bizə tərcümə edin. Çünki orada elə yazılıb ki, heç nə görmək qeyri-mümkündür. Otduğun yerdə evdə baxırsan ki, 500 manat bir gəlib çərmə, 300 manat bir gəlib çərmə. Nəyə gəlir, nəyin əsasına gəlir? Nədən ötəri gəlir bu? Xahiş edirik, belə şeylərə göz yummayasınız. Bilirik ki, sizin bundan heç xəbəriniz yoxdur. Bəs biz sizə arxalanırıq. Bizim dövlətimiz var, bizim o gözəl cənab prezidentimiz İlham Əliyev var, onun gözəl xanımı Mehriban xanım var. Gül kimi azad həyatda yaşayırıq, terrorumuz yox, Allah canımızı sağ eləsin. Başqa ölkələr kimi dağıntı yox, söküntü yox. Hamı dinc, sakit yaşayır. Amma Tariyel Qədimov kimiləri bizi dövlətə qarşı qalxızır.
nə bilirsiniz eləyirdi, eləyin deyir. Xahiş edirik sizdən. Sizə arxalanırıq, sizə sığınırıq və inanırıq ki, bizim səsimizə səs verəsiniz. Sizin kimi gözəl atamız, Mehriban xanım kimi gözəl anamız var. Bilirik ki, bizə dayaq duracaqlar. Artıq dərəcədə xahiş edirik Tariyev Qədimovun tədbirini görəsiniz. Cənab prezidentimiz, hörmətli Mehriban xanım, sizdən artıq dərəcə xahiş edirəm ki, bizim səsimizə səs verəsiniz. Biz bugünkü gündə Ağdam vağzalında Tariyev Qədimov adlı bir şəxsin qüdazına keçmişik. Biz istəyirik ki, öz ailəmizi, uşağımızı dolandıraq. Bizə imkan vermir, bizə şərait yaratmır, bizi qoymur işləməyə. Dünənə kimi 5 dəqiqədən bir salırdı. Bu günləri onu edib 2 dəqiqə. 18-də qabağımdan maşın bıraxıb, 20-də də mən keçmişəm. Belə olmaz axı, bu haqsızlığa dözmək olmaz axı. Biz də istəyirik ki, mənim atam Qarabağda döyüşçü olubdur. 38 təvəllüd Qoca Qartal adalıbdır. Ağdamda vuruşubdur. Deyirəm, Tariyev, mənim atam bu torpaqda can qoyubdur. Evet. Mənim atam burada ad çıxardıbdır. Ağdam uşaqları hamısı mənim atamı ata deyirdi. Qoca Qartal ləqəbi alıbdır. Güllə yarasından dünyasını dəyişibdir. Mənim anam 75 yaşında Xocalı qadını əl arabasında gəzir. Bu günləri deyirəm, Tariyev, mən anama dərman ala bilmirəm. Deyir, onun mənə dəxli var. Mənə var. Deyirəm ki, ay Tariyev, mənim atam bu torpaqda can qoyubdur, qan qoyubdur. Bugünkü gündə rahat yaşamağımız səbəbkarı heylə insanlardır, heylə şəhidlərimizdir, heylə döyüşçülərimizdir. Deyir, mənlik deyir, mən heç kimdən qorxmuram, bir Allahımdan başqa. Bir Allahımdan başqa heç kimdən qorxmuram, deyir. Məni şəriyibdir, məni cəmaat içində alçaldır, məni təhqir edir. Gedib yazıb veribdir şöbəyə, polisə, gedib yazıb verib prokuraturiya. Şaha da aparıbdır, qol çəkdiribdir. Mən də deyirəm ki, mənim bu yaşımda yaraşar mən kiməsə söhüşsüyəm. Mənə deyir ki, gedib yazıb polis rəisinə deyib ki, mənim təhlükəsizliyimi təmin edin. O mənə deyir ki, sən avtomatla atıb öldürəcəm. Qarabağda öldürdüyümü öldürmüşəm mən. Ermənini öldürmüşəm. Sən Azərbaycanlısan, sən atmaq olmaz. Atan oğlan gedib ermənini atır. Ona görə də xahiş edirəm, cənab prezident, Mehriban xanım. Qoymur bugünkü gündə mənim bir xəstə uşağım. Mən 5-5 ailəyə baxıram, tək marşrutda işləyirəm. Şəxsi marşrutunuzdan deyir ki, gəlin mənim. Deyir, gəlin, sizə plan verin, gəlin mənə tabi olun, mən dediyimlə oturun durun. Nəyə görə mənim qabağıma, mən əfətliyə işləyirdim. Əfətli marşrutumu əlimdən alıbdı, məni quzanlıya yığıb vağzala. 7 aydır mən ailə uşaq içində üzü qarıyam. Çörək yaparam bunu. Dolana bilmirəm, çörək yapara bilmirəm, uşaq istədiyini ala bilmirəm. Xəstə anam əlil arabasında gəzir, mən ona dərman ala bilmirəm. Dərman pulu tapıb o adamı malca elətdirə bilmirəm. Xahiş edirəm sizdən, cənab prezident, Mehriban xanım, artıq dərəcə yenə deyirəm, xahiş edirəm sizdən. Bizim səsimizə səs verin. Belə olmaz axı. Bu ölkəmizdə siz kimi başçımız var, siz kimi arxamız var, siz kimi dayağımız var. Biz hamımız sizə arxayınıq, biz hamımız sizə güvənirik. Tariyev bugünkü gündə deyir ki, mən heç kimdən qorxmuram, bir Allahımdan başqa. Bu kimdir ki? Bu kimə pul verib, kimə arxayın olub, kimdir bunun arxası? Xahiş edirəm, cənab prezident, bu işə bir əncam çəkin, bu işə bir... Məktub göndərdik, cavablar gəlmir. 15 şofir, hərəsi 3 dənə məktub göndərib, bir adamın məktubunun cavabı gəlmir. Bizi departamentlə hədələyir, bizi polislə hədələyir. Sizi tutduracam, sizi içəri soxduracam, qoymayacam sizi xəttə. Dedim, bu nəyə görədir? 20 ildir bu marşrutlar işləyir. Mən o xəstə anamı aparım, harada malcı elətdirim, o pulu hardan alım, gedim kimin qabağını kəsim, hansı bankı yarım. Ki mən 75 yaşında əlil anamı 2 dəfə insulin xəstəsi olubdur, beyin təzyiqi olubdur, beynə qan sıfdır. Bəs olarmı, Allah götürərmi? Bugünkü gündə mən pul tapıb
o adama dərman ala bilmirəm. 6 il mən Bakı banlisəsində yatdım uşağıma görə, üzr istəyirəm, 14 ildən sonra bir övladım oldu. 6 il Bakı banlisəsində Əbülfəz Qarayevdə o mənim uşağım yatdı. Bir adamdan bir manat istəmədim, öz gücümə, öz zəhmətimə uşağımı sağaltdım. Xahiş edirəm, bizim səsimizə səs verin. Cənab Prezident, çox sağ olun. Dərdimizi kimə deyək? Kimə deyək ki, yaxşı olsun? O bizim başımıza belə oynasın. Adını yaza bilməyən, ondan sonra bir gedənin birini gətirib qoyublar orada. Adın familiyasını yaza bilmir, mən emincə rəisiyəm. Heç bir sənədi yoxdur. Heç bir sənəti yox, sübutu yox. Bir belə maşının hansı cəmaatın başına oynasın, sahibkarın başına oynasın. İncidir, əziyyət verir. Gündə dava şava, gündə qırqın, qiyamaq. Biz dərdimizi kimə deyək? Nə qarar, neyniyək? Öz maşınlarını salıb hara lazımdır, yaxşı qrafikin, yaxşı cəmatın pik vaxtı. Bizim maşınlarında qabağınıza maşın sarıb, 5 dəqiqə qabağına sarıb, 5 dəqiqə qabağına sarıb. Hələ mənə da deyir ki, sən deyir, bərdə götür. Bərdə götürməyə ixtiyarın yox. Mən 20-25 ildə bir yol işləyirəm. Allah balasını sağlasın, deyir ki, işlədir, 2 ailə dolandırır bir maşınla. Nəyə görə işləməm, götürməm əliyəm. Mən burada minə çeviri gedirəm. Minə çeviri doludur yolda, çamızı minə çeviri. Öz maşını 4 türəs eləyir. Öz maşınlarında harada yaxşı preslər var, verirlər. 12 dənə maşını var. 12 maşının 12-si də pres gedir, pres gəlir. Vəzifəsindən istifadə edir. Öz maşınlarını salırlar. Bəli. Vəzifəsindən istifadə edir. Presləyə də çatmaq lazım. Xəcirlə bu məsələləri presləyə də çatırsın. Prezidentin sözü bunlara çatmır ki, prezident gündə televizorda deyir ki, bəli. Sahibkarın cins xalqı cində, sahibkarın cizdən elə bilmsin, mənim cidim. Qaşqınları bir dəfəlik deyib ki, prezidentimiz qaşqınları incitməyir. Qaşqın bölgəsində işləyir maşınlar. Ucqar kəndlərdir hamısı, topun tüvəngin altında olan şeydir. Hərbi hissə var orada, 3 dənə böyük hərbi hissə var. Hamısı qalıb yollarda, dizlərdə. Bəs xalq balasını sümka göndərir ailəsini, biz arxayın olub. 20 ildir, 23 ildir bərbaq, oradan ora biz işləyirik. Yaxşı, nə olsun bu? Gəlib hansısa bir öz şəxsi mənafiyyəyini güdən bir adın zadın yazmayan bu iş. Haranı qutarır, sənəti yox, sübutu yox. 22 il işlədiyim qrafiki çöndərə təzdən özü qrafiki. Qabağın kəsib ki, sən işləməsən, mən işləyəcəm burada. Mən 2 il işləyirəm o qrafiki, niyə görə gətirib özü maşını soğururum? Burada hökumət var, yəyə var. Vəzifəsindən istifadə edir. Onun maşınları nə təqlib, bərdə Ağdamsa, niyə vağzala girməyir? Gürcüdə vağzalarına, kətlərdən işləyir hamısı. Məmurlar, kurbundan istifadə eləməsin. Sahibkarlara kömək olsun. Təqribə sonra deyirlər ki, xalq eləyir, xalq eləmir, bunu məmurlar eləyir hamısını. 3 dəfə, 4 dəfə cəmaat oradan yığışıb ki, gedəcəyik icranın qəbuluna, gedəcəyik şikayətə mən qoymamışam. Xahiş eləmişəm ki, pis olar, icramız təzə gəlibdir, adına pis olar, ondan sonra deyərlər yəqin indi xalqı qarxızdırlar. Qoymayın, eybi yox, dayanın, getməyin, qoyun gələk nə təhər olur, özümüz yoluna qoya bilməyik. Amma mümkün deyil, mümkün deyil, qardaş, deyir, bax, burada mənəm kişi, bəs salaq, qutardı, getdim, mən nə desəm o da olmalıdır, sən kimsən? Vağzal var, vağzala girmək lazımdır, bacarısı da vağzalına da girdik. Öz maşında girsin də vağzala. Ondan sonra, faizini də veririk, nə də nə təhərdə eləyirik. Yoxsa belə hər olmasa? Öz maşınları gedir, pasörküya, fırlanır, gəlir, Vağzala girmir o zəfər. Qəsəbələrdən promoy bərdiyə işləyir. Qəsəbədən promoy bərdiyə işləyir. Deyəndə də deyir ki, yaxşı eləm, mən belə, mənim maşınım işləməlidir. Sən bana göstəriş verməyəsən. Siz bana göstəriş verməyəsən, mən özüm bilirəm. İşləyin, pul verib gəlmişəm deyir. Mən vermişəm deyir, mən bilirəm deyir. Mən pul verib gəlmişəm, bura oturmuşam, mən burada işləməliyəm. Xahiş eləyirik bu haqda prezidentə məlumat verilsin, ölçü götürülsün. Avtomobil nazirliyinə. Lazım olan orqanlardan xahiş edirik, departamentimizdən xahiş edirik. Bu işə baxsınlar. Girəcəyik ibsat qəbuluna hamımız. Girib hamımız sözümüzü, dərdimizi deyəcəyik. Siyahını qalqısınlar, görsünlər ki, orada tutma onun maşınları orada qeydiyyatdan keçirmir, heç nə verir ora? Qeydiyyatsız olan maşınlar da hamısı hərkəlikdir, bu nədir belə? Belə şey olmaz axı. Qardaş, hamımız qaşqınıq. 93-cü ildən indiyənə qədər məskunlaşmışıq Mingəçevir şəhərində. Pis yaxşı balamızı dolandırırıq. Hamımız yataqxanalarda, kiralarda qalan insanlar. Mən 95-ci ildən indiyənə qədər işləyirəm bu qrafikdə. Bugünə qədər də hökumətin bütün nəyi varsa hamısını, vergisini, qanunu, bütün sənədlərimi, hamısını keçirmişəm indiyənə qədər. İndi Tariyel Qədimov kimi adam gəlib deyir ki, burada mən işləməliyəm. Siz çörək yeməli özünüz. Mən qaşqın adamam. Bizi məcbur eləyir ki, ayağa qalxaq. Məcbur eləyir hər şeyə əl ataq. İndiyənə qədər hələ 93-cü ildən indiyənə qədər bir yerə müraciət eləməmişik. Bir yerə gedib bir qapı döyüb, kimsə narahat eləməmişik.
Amma indi bu vəziyyətdə uje bizi tamam tıncıqdırıbdı bu. O yerə gətirib çıxardıb ki, uje biz gedək dərdimizi prezidentə deyək. Tökülək prezidentin qabağına, ondan sonra binasının qabağına. Dərdimiz də ki, qardaş, belə olmaz, belə dərdisər olmaz. Hamının ayrılığı salır dövlətdən. Olmaz axı belə. Bunun yiyəsi var, bunun dərə var, divan var. Bunu bura göndərən kimdir? Bunun arxasında durub maliyyələşdirən kimdir? Deyir, mən beləyəm. Mən beləyəm deyir. Mənim arxam var, mən beləyəm. Gəlmişəm, mən beləlik. Kefim istəyən kimi işləyəcəm. Durur onun arxasında. Durur, bəli. O məmur da öz vəzifəsindən istifadə edir. Bəli. Hansı məmurdur, o da açıqlanacaq. Xahiş edirəm, açıqlansın. Görək, niyə vəzifəsindən istifadə edir? Niyə bu qaşqın bölgəsində, bu qaşqın xalqı hamısını narazı salır prezidentindən? Xahiş edirik cənab prezidentimiz İlham Əliyevdən, Gözəl xanım Mehriban xanımdan. Yəni, bu haqda ölçü götürülsün. Bütün qanunlar hamısı öz yerini alsın. Xahiş edirik və sizə güvənirik. Bilirik tək ki, sizin kimi bizim gözəl arxamız, dayağımız, atamız, anamız var. Hörmətli cənab prezidentimiz, sizi narahat eləyən Ağdam rayonunun Çıxırmayla sakini Mehdi Məmmədovdur. Mən qaşqınçılıq düşəndən bugünə qədər sahibkarlığına məşğul olmuşam. Bu günləri indi bir qurum yaranıb, sürücülüyünə məşğul olub, daşıyıcı sahibkar olmuşam. İndi bir qurum yaranıb, MMC deyirlər, mən o MMC ilə də razılaşmıram. Mən vağzaldan vağzala işlədiyimə görə, deyirlər, gərək bizim quruma qarışasan, 14 manatı işlədin, işləmədin, bizim fonda keçirəsən. Bu MMC nə deyilən şeydir? Qaşqın zonasında sizin humanistliyinizlə, əgər pilot layihədirsə, siz qaşqın zonasında olan rayonlara tətbiq olunmasına siz özünüz demişdiniz ki, ora olmaz. İkinci bir tərəfdən mənim sahibkarlığıma sizin çıxışınızda göstərmişsiniz, humanistliyinizi göstərmişsiniz ki, sahibkarların irəli getməsinə kömək eləmək lazımdır. Amma kömək məqsədi ilə yox, bunlar bizim əlimizdən sahibkarlığımızı alırlar. Öz maşınlarını salıb, bir qurum yaranıb, Tariyel adında bir şəxs MMC yaradıb, bütün departamentdə onun sözünü deyir, onun sahəsində üstündə dururlar, bizi incidirlər, qoymurlar. Tariyelin də bir sürü maşını var, haradasa özünün elə 9 maşını var, bir neçə də kətçi maşınları yığıb böyrünə. Bizim maşınları Mingəçevir, Ağdam Mingəçevir, Mingəçevir, Ağdam maşınlarını hamısını baykot edirlər. Hər 5 dəqiqədən bir qabana maşın salır, qoymur ki, bizim sərnişinlərimiz bizlə geçsin. Sərnişinləri örgədib, bahçının adından istifadə edib, bahçının üstünə yalnız bir də prezidentin qərarı var deyə prezidentin adını çəkir. Ona görə də xahiş edirəm, sizi narahat elədiyimə görə üzr istəyirəm, sizdən xahiş edirəm. Mənim səsimi eşidib bu quruma göstəriş verəsiniz və yoxladasınız ki, görək, bu qurum indi bizim qaşqın zonasında, sərhədyanı zonaya gərəkdirmi bugünkü gündə? Elə vaxt olur ki, biz öz ailə uşağımızı bir neçə saatlığına, bir neçə günlüyünə qırağa sığınacağa aparıb qaytarırıq yaşadığımız yerə. Mən hal-hazırda bu saatları Ağdam 4 yol 1 qəsəbəsində yaşayıram, sərhədyanı zonada. Mənim 7 baş ailəni bu sahibkarlığından çörəyin qazanıb verirəm. Mənim bir gün işləməsəm, mənim 7 baş ailəm çörəsiz qalır. Belə sahibkarlığa, belə məmurlar kömək eləməlidir, yoxsa onları incitməlidir. Xahiş edirəm, mənim səsimə səs verin. Hətta mənim balalarım, nəvələrim üzr istəyirəm ifadəmə görə. Nəvələrimin ikisi, biri ulu önlərimizin adını daşıyır, biri isə sizin adınızı. Biri heydarçıdır, biri ilhamçı. Məktəbdə əlaçı oxuyurlar. Onların oxumasına mən çörək qazanıram. Onlar üçün ki, onlar oxusun. Sizin adınızı daşıdığına görə. Hətta sizin şəkilləri onlar kitablarında və evlərində gəzdirirlər. Ona görə də xahiş edirəm, mənim balalarımın, mənim ailəmin ac qalmamasının, qalmamasına siz köməklik göstərib, humanistliyinizi bu işdə mənə kömək eləyəsiniz. Sizi narahat elədiyimə görə üzr istəyirəm. Hörmətli prezident, hörmətli Mehriban xanım, sizdən xartıcərizə xahiş edirik. Bizim səsimizə səs verəsiniz. Mən də milli qəhrəman qardaşıyam. Amma Tariyel kimisi imkan vermir biz dolanaq.